Hörmətli müştərilər, elin fürsəti, bax buna deyərəm, dəyərli müştərilərimiz. 93 kvadrat orta mərtəbədə sizə 115 minə. Əlim yandını da keçib ha, hörmətli müştərimiz. Əlim yandı da deyil. Təcili olaraq keçən mənzildən sizə tanış eləyim. Hörmətli müştərilərimiz, evin içərisindəyik. Vallahi insafla danışmaq lazımdır. 93 kvadrat ikinci mərtəbədə bu gözəl yerdə Annola padmayakı yoxdur. 115 minə bu evin padmayakı yoxdur. Geniş zalımız. Qazı var. Lifti də var, qazı da var, suyu da, işığı da. Çıxdın park. And ol Allaha yoxdur. Mərtəbədə 2. Çox adam elə bilir ki, mansardda çəkilir. Qanuni mərtəbə onun ikisi. Geniş qonaq otağımız var. Hamısı, təqdimatda hamısı var, hörmətli müştərilərimiz. Zalı vallah belə ölçsən bir 35 kvadrat bunun zalıdır, kombisidir. Əşyalı da sahib olasınız. Əşyasız da sahib ola bilərsiniz. Əşyalı başqa qiymətədir. Və geniş qonaq otağımızı qəşəng çək. Bu qonaq otağımızı bir də çək. Skvaznoydur. Ən gözəl proyekt skvaznoy mənzillərdir. Şəxsi ölçüsündə təmir olunmuş mənzildir. Qəşəng koridoru, şkafı. Gəl bəri əziz qardaşım, membrandan qoxma mebeli. Gözəl qoxmamız. Qoxmanın gözəlliyinə bax. Qoxmadan eyvana çıxışı var. Dediyim kimi, hörmətli müştərilərimiz, skvaznoydur. Burada da bir yay mətbəxi, balığı zadı, iyi qoxu gəlməsin deyə mənzil sahibi ona qədər fikirləşib ki, burada balığı zadı qəşəng qızartmağa. Mənzil 2 otaqdan 3 otağa düzəlmədir. Yer çəkən skvaznoy mənzildir. Hamam sanzellə sizi tanış eləyim. Mənzilimizin gözəl hamam sanzeli. Yataq otağına bax. Mənzilimizin yataq otağı. Burada da mənzil sahibi ayrıca bir dənə belə uşaq otağı düzəldibdi. Belə ayrıca uşaq otağı. İstəsə buranın arasını aça da Aça bilərlər müştərilərimiz Rahat var yəni. qanuni ködə. 115 mindir hörmətli müştərilərimiz. Ev evə söz ola bilməz də. Ev göz qabağındadır. Şəxsi təmirdir. 93 kvadratdır. Bu mənzili kim aldısa özü bilir də nə qədər qabağadır. Gəl günün istənilən vaxtı bax. Real müştəri indi bilmirəm 115-dən endirim eləyər, eləməz. Yəni bu qiymətədir. Bu günlük bu qədər. Sağ olun, var olun.